Bismillahirrahmanirrahim. Salam əziz və hörmətli izləyicilər, Doğru Yanaşma yenə də efirdədir. Möhtərəm izləyicilər, qarşıda çox gözəl bir ay gəlir. Mübarək Ramazan ayı artıq qapımızı döyür. Bu aya necə hazırlaşmalıyıq? İnşallah dəyərli ustadlar öz fikirlərini bildirəcəklər. Əziz ustad Hacı Axund Azər Sani, salamlayırıq sizi. Əleykum. Hacı Mircəfər Əyyubov, sizə salamlayırıq Salam. və Hacı Ramil Bədəlov, dəyərlilərimiz, əzizlərimiz, ruhani alimlər, ilahiyyatçı alimlər, ustadlar yenə də öz fikirlərini bölüşəcəklər mübarək Ramazan ayının gəlişi ilə bağlı. Söz sizdədir ustadlar, buyurun. Hansınız istəsəz başlaya bilərsiniz. Bismillah eləyə bilərsiniz. Bismillahirrahmanirrahim. Bir iki üç kəlmə mən deyim, sonra ustadlar davam eləyərlər. Həzrəti Peyğəmbərimizdən hədisdir ki, əgər bu ümmət bilsə ki, mübarək Ramazan ayının fəziləti nə boydadır, 11 ay ah fəryad eləyərək bu ayı gözləyərlər. Bu ay ilahi süfrədir. Amma qəribə bir məsələ var ki, ilahi süfrə, amma maddiyyat yoxdur. Maddi heç nə yoxdur. İlahi süfrə ac qalanda olur. Allah Teala bizə göstərir ki, yəni dünyanın nemətləri ki var, bəzi o halal nemətlər, onları saxlayın. Saxlayın, mənəvi bir aləm açılsın sizin üçün. Və bu bir işarədir hələ ümumi ya bütün insanlar üçün. Söhbət hələ iman gətirənlərdən getmir. Bütün insanlar üçün bir işarədir ki, insan iki hissədən ibarətdir, maddə və mənadan. Əgər məna aləminə girirsənsə, maddi aləmdən uzaqlaşmalısan. Yəni bunların ikisi bir arada əmələ gəlmir. Bu aləmə girmək istəyirsənsə, o aləmi nə etməlisən? Tərk eləməlisən. O aləmə qarşı ən azından biganə olmalısan. Bu tərki dünyalıq demək deyil ha, sadəcə olaraq yemək, içmək kimi bir şey elə bil ki, bizlərdə o adətə çevrilir, adət halını alır. İnsan adət halı ilə dünyaya bağlı olmasın. Və oruc olanda insan daim özünü kontrolda saxlayır ki, bu 10 dənə şeyi batil eləyən əməli eləməyim. Dinimizin də əsas bizdən istədiyi odur ki, daim, biz daim neydə olaq? Diqqətli olaq. Keçən dəfə söhbət oldu. Təvəccüh, diqqət. Özünü kontrol elə. Rejimdə saxla ginən özünü. Söhbət diyetadan getmir ha. Hansı rejimdən? O təqva rejimi ki, Allah Teala bəzi əmrlərin səbəbini deyir ki, məsəl üçün namaz sizi fəhşa və münkərdən neyniyər? Saxlayar. Orucu tutun. Ləalləkum təttəqun. Bəlkə təqvalı olasınız. Bu bizə təqva qüvvəsini verir. Təqva yəni günahla üzbəüz çıxanda özünü günahdan saxlamaq qüvvəsi. Təqva yəni məsuliyyətli olmaq. Təqva yəni ciddi adam olmaq. Və ciddi adam olmaq o demək deyil, qaraqabaq olasan, danışmayasan, Gülməyəsən, təbəssüm gülməyəsən, camaat bunu səhv salır. Ümumiyyətlə bəzi fəzilətli sifətlər var ki, o rəzilət sifətləri ilə oxşardı. Keçən dəfə danışmışdıq da o cəsarət, həyasızlıq, nə bilim, həya, qorxaqlıq, bunlar səhv salınmasın. İnsan ciddi olmalıdır. Yəni ciddi nə? Əsas nədir? Biləsən hardasan, hardan gəlmisən, hara doğru gedirsən və hədəfin nədir? Və heç vaxt hədəfdən yayınmayasan. Orucluq insanı bu işlərdə daha da təkmilləşdirir. Çox sirri var ha, ümumiyyətlə. Mən indi bunu deyirəm də, digər ustadlarımız indi nəyi deyərlər, digər tərəflərini deyərlər inşallah. İnsanda bir fitri qanunlar var ki, bu haqda danışmışıq. Yəni insani sifətlər, bunun üçün dinə filana ehtiyac yoxdur. Bir də fiqhi qanunlar var ki, artıq burada mütləq səni yaradanın müdaxiləsi olmalıdır ki, sən bilməlisən ki, yoxsa öz başına insan bilməz namaz necə qılınar, ümumiyyətlə namaz qılmaq lazımdır, yoxsa lazım deyil. Bu özü də iki hissəyə bölünür ki, biri canlandır ibadət, biri mallandır. Can və malla ibadət. Yəni bir canınla eləyirsən bu ibadəti. Bir də var malınla. Orucla namaz canla olan ibadətdir, xums-ı zəkat malla olan ibadətdir. Düzdür, elə ibadətlər var ki, orada konkretlik yoxdur. Yəni İmam Hüseyn əleyhissalama təklif elədilər ki, atımı verim sənə, nə bilim döyüşçü verim, silah verim falan. İmam dedi ki, yox, burada sənin canın lazımdır. Burada mali ibadət yox, sırf canın lazımdır. Cani ibadətlərdə bir namazdır, bir də orucdur. Namaz belədir ki, Allaha nəsə verirsən, canınla ibadət, nəsə verirsən, amma verdiyin şey nədir? Maddidir, yox. Verdiyin şey vaxtdır, zamandır, mənəvidir. Amma orucluqda da canınla ibadət eləyirsən. O keçən dəfə dedin, başından canınla, canınla başınla. İkisi də özünə aiddir. Amma biri mənəvidir, biri maddidir, cismanidir yəni. Orucluqda isə burada əsas ortada olan nədir? O yemək, içmək filan maddi məsələlərindən keçirsən Allah üçün. Halbuki günorta yeməyindən belə də kobud desək, maddi məsələlərdən keçirsən. Və bu əməl, orucluq əməli, oruc tutmaq ibarətdir ancaq olmazlardan, qadağanlardan. Namazda belə ki, bunu etməlisən, bunu etməlisən, belə etməlisən. Amma orucluqda əmrlər nədir? Bunu etməməlisən, belə etməməlisən. Və bu çox gözəl bir metoddur. Nəfsin islahı üçün. Nəfsin islahı nədən ibarətdir? Etmə. Nəfsi əmmarəni necə islah eləyirsən? Olmaz. Dayan. Ən zəhləsi getdiyi kəlmədir. Hə, özdə müstəhəbdir ki, iftara yaxın süfrə açılsın, yeməklər düzülsün. Yəni fiziki olaraq sənin qüdrətin var o yeməkdən, sudan içəsən, yeməyi yeyəsən, düzülüb qabağa. Amma nəfsi biraz da nə edirsən? Əsəbləşdirirsən. Amma deyirsən ki, dayan. Hələ dayan. Hələ gözlə. Hələ olmaz. Niyə olmaz? Səbəb nədir? İndi 5 dəqiqə qabaq yedin, ya 5 dəqiqə sonra yedin. Nədir bu? Hələ Allah icazə verməyib. Bu gözəl islahatdır nəfs üçün. Hələ ondan icazə gəlməyib. Yəni bunun o mənəvi zövqünü tutmaq lazımdır. Bu zövqü yaşamaq lazımdır. Ələlxüsus iftar açılan vaxt. Və yaxud da ki, hələ imsakda da həmçinin. Ki, saxlayırsan özünü ki, Allah icazə vermir. Bunun özünün o boyda dərin fəlsəfəsi var ki, hətta orucluq digər dinlərdə əməllər təhrif olub. Məsələn, qurban kəsmək. Bu Allah yolunda olmalıdır da. Bütün qurban kəsiblər. Namaz qılmaq, bütə sitayiş eləyiblər, bütə namaz qılıblar. Bütün o əməllər görürsən təhrif olub. Amma yeganə oruc tutmaqdır ki, bu heç bir, yəni Allahdan qeyrisi üçün icra olunmayıb. Bu təhrif olunmayıb. Yəni Allahdan qeyrisi bütün oruc tutum, nə bilim, od üçün oruc tutum, belə bir şey olmayıb. O bir əməllər təhrif olub. Yəni ümumi əvvəl məsələsinin indi başlanmaq üçün mən bunu dedim. Yəni qalanı Allah sizdən olsun. Necə istəyirsiniz? Əvvəluhu rəhmə. Əvvəl rəhmətlə başladım. Ya Allah seyyidim. Bismillahirrahmanirrahim. Allah qəbul eləsin ibadətlərimizi. Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm Ramazan ayı öncəsi bir xütbə oxudu Şəban ayında, məşhur xütbədir. O xütbədəki bəzi nüanslar çox əhəmiyyəti çoxdur. Yəni hamısı mühümdür, amma bəziləri daha dərindir. Biri budur ki, buyurur ki, qəd əqbələ iləykum şəhrullah. Allahın ayı sizə doğru gəlir, sizə üz tutub. Alimlər buyururlar, Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm burada deyə bilərdi, qəd əqbələ iləykum şəhrur rəbbikum, Rəbbinizin ayı. Qəd əqbələ iləykum şəhrur rəhman, Rəhmanla. Bu ki, Allah adını seçdi, buyurdu, Allahın ayı üz tutub. Buyurur, Allah adı da bütün sifətlərin, Allahın bütün əsma-i hüsnasını özündə cəm edən addır. Yəni, başqa aylarda ola bilər Allah Rəhman kimi təcəlla eləsin, Rəhim kimi təcəlla eləməsin. Ya Xaliq kimi təcəlla eləsin, Razı kimi təcəlla eləməsin. Yəni, bir və ya bir neçə adı ilə təcəlla eləsin, yer üzünə özünü göstərsin. Bu ay da bütün adları ilə özünü göstərir. Yəni, bu ayda rəhmaniyyət var, rəhimiyyət var, rəzzaqiyyət var, şafilik var, muafilik var, cəbbarlıq. Yəni, Allahın bütün sifətləri özünü göstərir. Yəni, bir bəndənin, oruç tutan bəndənin Allah Teala'nın hansı adıyla üzləşməsinə ehtiyacı varsa, hamısı bu ayda var. Baxın, biz xəstə oluruqsa, məntiq nədir? Mən xəstəyəm, sağalmaq istəyirəm, dərmanların təsiri azdır. Deməyəcəm ki, ya müntəqim mənə şəfa ver, ay intiqam alan Allah mənə şəfa ver. Deyəcəm, ya şafi, ey şəfa verən mənə şəfa ver. Və ya mən ruzi istəyirəmsə, sən deməyəcəm ki, məsələn, ya cəbbar mənə şəfa ver, ya qəhhar mənə şəfa ver, ya ruzi ver. Hə. Hər bir istəyimə uyğun Allahın adını çağıracağım. Bu ay da Ramazan ayında bütün adlar Allah adında cəmlənib. Bu ay Allah Taala'nın kamil təcəlla ayıdır. Kamil şəkildə cilvələnmə ayıdır. Yəni yer, söhbət məkan olaraq yerdən getmir də. İnsan həyatı Allahın adlarındakı bütün rəhmətlərlə, bütün nemətlərlə, bütün lütflərlə bürünüb bu ayda. Buradan baxanda məsələyə belə çıxır ki, biz Ramazan ayı haqqında nə qədər tərif desək, heç onda birinə çatmırıq. Yəni, ağla sığmaz lütfkarlığı var Allah Taala'nın bu ayda. İndi bir sual var beyinlərdə. Bəs mən neçə ildir oruç tuturam, niyə hiss eləmirəm? Bu da iki yerə ayrılır. Ha? Bəziləri var, Ramazan ayında ki, kampaniya şəklində hamı oruç tutur, iftar süfrələri var filan. Hamı Ramazan ayı bitən deyir ki, ey dadı bir dadı, yaxşı ay idi. Yeməyə görə deyir də, yaxşı aydı məsələn, yaxşı yemək içmək var idi, yaxşı dostlarla otururduq filan. Ya, söhbət ondan getmir, təkcə, o da var. Amma Bəli, təkcə ondan var, söhbət getmir. Bu ilahi rəhməti, bu ilahi rəhmətin göndərdiyi o frekanslar, dalğalar elə dəqiqdir ki, dəqiq adamların antenası tutar onu, yəni dəqiq adamların idraki dərk eləyər onu. O rəhməti, o Qədir gecəsini biz dərk eləmiriksə, o demək deyil bizə gəlmir ki. Biz çox şey dərk eləmirik, amma həyatımız üçün lazımdır. Burada da insan səy göstərməlidir Allahın adlarının təcəllası ona da şamil olsun. Deyim o birilərdən ya? Buyurun. Əlbəttə. İkincisi, Hacı birinə işarələdi. Peyğəmbər sallallahu aleyhi və aleyhi buyurur ki, bu ayda rəhmət də var, bərəkət də var, rəhmət də var, məğfirət də var. Yəni, bərəkətə sərhəd qoymayıb, maddi bərəkətdir, mənəvi bərəkətdir. Rəhmətə də qoymayıb, məğfirətə. Yəni, insanın bu ayda günahlarının bağışlanması barəsində, Allahın rəhmətinin onun halına şamil olması barəsində, ilahi bərəkətlərin ona enməsi barəsində şübhəsi olsa insafsızlıq eləyib. Bu ayda konkretli idi. Yəni bu ayın funksiyası budur. Allah Taala'nın, əstəğfurullah bu ifadə düzgündürsə, bu ayda işi gücü rəhmət, bərəkət, məğfirətdir. Bizə. Növbətisi axund qeyd elədi. Allah Taala'nın qapısı həmişə açıqdır. Süfrəsi həmişə açıqdır. Bu ayda dəvət eləyir hər birimizi. Şükür. İlahi ziyafətə. Orada da ziyafətullahdır da. Yəni yenə Allahın adıdır, müstəcmi, səmi, kəmalat, bütün adları özündə ehtiva edir. Bu ziyafət nə ziyafətdir? Hərə bir söz deyir. Bəzilərini hədislərdən öyrənirik, bəzilərini özümüz fikirləşirik. Amma Allah Taala həmişə bəndələrinə, bəndələrin ağlına gəlməyən şeylər verir. Bu ziyafətullahdan kim nə götürəcək, da burada deməməliyəm ki, halım pisdir, bəlkə bu gün tutmuyum. Gələn ay bu olmayacaq. İldə bir dəfədir, o bircə aydır, o da 29 gün olsa əgər. Bu haqda çox xüsusən. Buyurun, O buyurun. növbətiyə keçirdin. Aa, Gördüm buyur, keçirsən, buyur, istədim buyur, buyur. saxlayım ki, bu Buyur. Necə ki peyğəmbərimizdən hədisdə bir söz bunun fəziləti nədir? 11 ay Bəli. bunu gözləyərsiniz. O bilirsiniz nədir? İlahi süfrə. Əgər bir süfrə ki ilahidir, demək bunu bu məhdud deyil. Həddi hüdudu yoxdur bunun. İlahi süfrədir. Baxır sənin gedə bilmə Əhsən. qabiliyyətin. Baxır sənin qabuğa, sənin qabın nə qədər tutacaq o nemətlərdən. Ona görə o 11 ay deyir, ha, onu gözləyərsiniz. 11 ay qabuğu genişləndir yenə Bəli, ki, bəli. sən oradan o süfrədən lazım olan şeyi götürəsən. Bu genişləndir də belə deyək də Əleyhissalam bir hədis var. Deyir ki, digər qablarla qəlbi bir növ qaba bənzədir. Başqa qablarla müqayisə edir. Onun fərqi var. Deyir, başqa qab budur ki, məsələn bura biz bu su var yarıya qədər, daha bu yarıya qədər boşdur da. Elə bir yarıya qədər doldu. Amma deyir, qəlb elə bir qaba bənzəyir ki, ora mərifət töküldükcə Genişlənir. O qədər də ondan da bəlkə də artıq çoxalıb genişlənməyə başlayır və insanda bir növ qəbul mərhələsi yaranır ki, yeni mərifətləri Yəni neynəsin? başqa qablar Əxs eləsin. boşaldıqca yer açılır. Bunda dolduqca yer açılır. Bəli. Bilirsiniz nə yadıma düşdü? Deyir, Allah o Allahdır ki, verdikcə onun səxavəti, kərəmi daha da Bəli. artır. Burada bəziləri deyir ki, necə ola bilər? Benim Allah da artır, yəni yox idi, sonra artdı. Deyir, yox, Allaha aid deyil, Allah da çoxdur zaten. Bəndənin qəbul etməsi. Bəndənin qəbul mərhələsi artır, Allah da verir. O bir sənə yadıma düşdü. Biri gəldi Məsuma dedi, pul istəyirəm. Dedi, nə qədər istəyirsən? Deyir, kəramətin, kərəmin qədəri verdi. İmam baxdı ona dedi ki, kərəmim qədəri tutumun yoxdur da, amma sənə öz tutumun qədəri verərəm. Yəni bizim kəramətimizə dünya sığmaz ki. Bunlar innəkə ləalə xuluqun azimdirlər, əzəmətlidirlər. Dünyaya Allah mətaut, dünya qəlildir, dünya azdır. Yəni mən əziməm, sən özün də azsan, mən sənə nə qədər çox verim. Yəni istəyirəm deyim ki, o məlumatı ki insan qəbul eləyir bu Ramazan ayında və əməl mərhələsinə keçəndə, o mərifətə çevriləndə keçən söhbətdə insan qəlbi böyüməyə başlayır. Amma əks təqdirdə əməl mərhələsinə keçməyəndə elm deyirlər, əxlaq xüsusiyyətləri insanda ücüb yaranmağa başlayır adətən. Bilgim var, bilirəm, bilirəm. Gələk əməl mərhələsi, orada da yarana bilər ha, ücüb işim yoxdur. Amma bir də ücübün yaranma mərhələlərindən, amillərindən biri insan elə məlumatı doldurur, çoxalır, amma mərifətə çevirmir, əmələ çevirmir. Hətta ayə yadıma düşür ki, buyurur ki, Lə in şəkərtum, lə əzidənləkum. Şükür eləsəz. Şükür də budur ki, insan biləsən ki, bilsin ki, nemət ondandır. Bir, həm dili ilə şükür eləsin, həm qəlbi ilə bunu anlasın, həm də olduğu yerə sərf eləsin. Get-gedə böyüyürsən, yenilər gəlir. Haqqını əda eləsin. Bəli. O ucuba toxunduz Hacı. Mən hərdən bəzi efirlərdə bəzi şeylər görürəm. Həqiqətən belə tragikomediya deyə belə adam baxırsan, ay Allah, o sözün bitdiyi anda görürsən məşhur bir ziyalıdır. Məqsədim var ha bu söz deməkdə. Deyir ki, məncə cənnət cəhənnəm hamısı nağıldır. Mənə maraqlı gələn budur ki, bu yəni o qədərmi dayazdı? Ən azından bunu fikirləşə bilmir ki, desin ki, mən bu arada başa düşmürəm məsələn. Mən sus. A qardaş, sən yaratmısan aləmi. Yəni elə iddia eləyir ki, Axı sən bilirsən sən lokomotiv rol oynayırsan. Bilirsən onlarla, yüzlərlə insan var. Sənin bu əsassız, mənasız, dəyərsiz, arqumentsiz, yəni dayaz sözünün dalıyca düşə bilərlər sənin nüfuzuna görə. Bu ucub söhbəti. Bu nə qədər adam özünü sevir, özünü böyük bilir ki, sanki bu gedib bütün kainatı gəzib və başa düşüb ki, boş şeydir hər şey. Sən öz evindən çıxmayıb, bəlkə heç evinin kandarına çıxmayıb. Elə danışır ki. Qurban olduğum əli bunu jüri yollayıb. Hə, Münsif yollayıb kainata. O bir alim qəşəng deyir. Deyir ki, bəziləri elə bilirlər ki, birja monitorudurlar. Lazımi şeyləri qaldırırlar, qiymətini lazım etsən. Sən axı o axund keçən verilişdə dedi, sən kimsən məsələn? Burada ortalıqda sən kimsən? Marağı olan, olmayan, sən nə deyirsən? Bax, namaz qılmayan, oruç tutmayan, indi Allah hamının köməyi olsun, biz heç kəsə bir söz demirik. Amma özləri fikirləşməlidirlər ki, xeyir ola mənim heç ağlıma gəlmir bunu eləyim bir dəfə. Nə var mənim içimdə? Yəni, necə olur ki, Novruz bayramında bazburutuma baxmadan yumurta döyüşdürməyə qədər tənəzzül eləyə bilirəm? Sağ ol. Amma Qəşəng. bir dəfə fikirləşmirəm ki, bu görüm elə orucluda ac qalmaq necə olur? Ya? Görüm elə adam alnını torpağa qoyanda nə hiss eləyir məsələn. Bir dadına bax da heç olmasa. Dünyanın hər halal haramının dadına baxmısan. Bir dəfə də bunun dadına bax məsələn. Papaq atıram, qapı pusuram. Yumurta döyüşdürürəm, amma bu oruclu. Bu xurafatdır. Din xurafatdır bu. Əl çəkin belə şeylərdən. Deyir, geridə qalmısınız siz, oruç tutursunuz, özünüzü ac saxlayırsınız, məhrum edirsiniz hər şeydən də geridə qalmışlıq kimi baxır da məsələyə. Davam edirsinizsə, Bir iki dənə deyin, deyim. hə, əlbəttə. Buyurur Rəsulullah sallallahu əleyhi və əleyhi, bu ayda siz kəramət əhli olacaqsınız. Allah sizi kəramət əhli eləyir. Bəh, bəh. Kəramət Qəşəng. əhli. Yəni sənin ruhunu Allah kübar eləyir, aristokrat eləyir. Sən kərim olursan. Günaha tənəzzül etmək qədər sındırmırsan özünü. Yəni yemək istəyirsən, yemirsən ki, ayıbdır Allahdan. Yəni, burada sənə öyrədir ki, əslində sən tutumun çox böyük deyə, çox nəhəng potensiala malik insansan. Çox nəhəng insansan. O haqda bir dənə icazə versin, fikrin kəramət, kərim barədə ki, Allah kərimdir. Və Allahın nazil etdiyi kitab da nədir? Qur'an-ı Kərimdir. Onu gətirən hamili vəhiy Rəsulün Kərimdir. Yəni Cəbrail. Rəsulün Kərimdir də Quranda ona. Təsəvvür elə, gətirib çatdırdığı adam kimdir? Rəsul-i Əkrəmdir. Kərim yenə. O da kərimdir. Və gətirdiyi ay nədir? Kəramətli aydır, Ramazan ayıdır. Və gətirdiyi gecə, bir dənə kəramət görüncə keçir ondan ona, ondan ona. Gətirdiyi gecə nədir? Kəramətli gecə. İnsanda ləqəd kərrəmlə bəni. Bəli. Və insansın gətirib. İnsanı da kəramətli qərar Kübar verir. bir din göndərib də. Kübar bir Görürsə ki, həyat. kəramət necə keçir ondan ona, ondan ona. Əli əleyhissalam buyurur, özünə hörmət eləyən adam günaha tənəzzül eləməz. Nəinki halal haramdır ha. Bəli, əhsən. Ayıbdır, yəni sənlik deyil də, sən sındırma özünü. Ey dünya qurri qeyri, ey dünya git başqasını aldat. Yəni mənlik deyilsən. Varsan, varsan, yaxşısan, pis deyilsən, amma Mənlik deyilsən. Hə, mən ayrı yerdəyəm, sən uzaqlardasan. Və adam şəhid olanda nə olur axund, onun davamı. Ya, deyir ki, ya leytəni qavmi ya'lamun bima qəfərəni Rəbbi və cəaləni minəl mükrimin. Məni kəramət əhli elədi Allah Taala. Ramazan ayında deyir ki, biraz elə bil ki, 11 ayda yeyib içirsən, biraz belə yığışdıracaq, biraz özünə qayıt, özünü dərk elə. Növbətisi budur. Bu çox vacib bir şeydir, amma oruç tutan adamlar üçün, Ramazanla ibadət edən adamlar. Buyurur xütbədə ki, əməlləriniz bu ayda qəbuldur. Qəbul olar inşallah, yox. Əmalukum fihi məqbulə. Əməlləriniz konkret qəbuldur. Qorxmayın. Bir həcc ziyarəti haqqında bu var ki, kim həcc ziyarətindən qaydanda fikirləşsə ki, görəsən günahların bağışlanıb ya yox, Əməlinin savabı azalar, ziyarətin. Bu da belədir ki, əməlləriniz konkret qəbuldur. Bir dənə də şeyi qeyd eləyək ki, fiqh, şəriət baxır, əməl səhihdir ya batildir, buna baxır. Əməl qəbuldur, qəbul deyil, ona əxlaqi mövzu baxır. Bəzi adamlara deyirsən ki, məsəl üçün sən namazı belə batildir ya. Qeydir adama deyirsən, Allah özü bilər kimin namazını qəbul edir. Qəbuldan getmir. Fikri baxımdan. Fikri baxımdan batildir. Yəni sən zərfin üstündəki adresi düzgün yaz. Düz qoşmamısan Ki, bunları. düz adresinə getsin, ondan sonra içindəki məktubu qəbul eləyər, eləməz o başqa şeydir. Quraşdırmasını düz quraşdır. Burada birbaşa, hə, bu birbaşa deyir ki, əməllər qəbuldur. Yəni Orada əxlaqi Allahdan başqa baxımdan. heç kəs bilməz, bəli. Bir iki dənə hədis qalıb onu da sonra deyərəm vaxt olsa. Siz buyurun. Özünüzü yaxşı yaparsınız deyərəm. Deməli, Allah razı olsun. Həqiqətən gözəl. Bu ayın xüsusi lütflərindən də biri, deyərdim belə bir bu ayın spesifik xüsusiyyəti. İnsan hiss edir ki, bir şövq yaranır ibadətə qarşı. Elə bil ki, bu belə deyək də, axı şövq, eşqlə ibadət eləmək dini mətnlərimizə çox tapşırılıb da. Yəni bizə ki, deyir, ibadəti qucaqla deyir. Əfdal ibadət mən əşqəl ibadət. Hə, mən əşqəl ibadət, aşiq olmalısan da ibadətə. Yəni bir növ o şövq, eşq, məhəbbətlə ibadət eləyəsən. Bu qəlbin bu xüsusiyyəti ibadəti daha da dəyərləndirir. Ümumiyyətlə məqbuliyyətində, əməlin məqbuliyyətində axund toxunmuşkən çox təsirli faktordur. Ramazan ayının bu belə deyək də günlərində bu bir növ daha çox hiss olunur insanlarda. Bu eşq yaranmağa başlayır, bu şövq yaranmağa başlayır və insan həqiqətən hiss edir, duyur. Bu ayın bizə verdiyi lütflərdən biridir. Ki nə yaxşı olardı ki, bu davamlı ola da. Çünki hədisdə də var, deyir, buyurur ki, cənnətin qapıları açılır. Elə həmin xütbədə də Hə, sonra deyir, cəhənnəmin də qapıları bağlanır. Dua eləyin ki, İnnə əbvabəs səma tufattah. Səmanın qapıları belə gəlib açılır. Fi əvvəli leylə min şəhr Ramadan və la tuğlaq ilə axiri leylə minhu. Yəni axıra qədər də bağlanmır. Amma xütbədə deyir ki, cənnətin qapıları açılır, dua eləyin Allah özünüzə bağlamasın. Hə, aysa. Cəhənnəmin qapıları bağlanır, dua eləyin Allah açmasın. Şeytanın əl qolu bağlanıb, dua eləyin ki, Allah onu sizə müsəllət eləməsin. Bəli, bəli. Elə bil açıldığına görə sanki o hava gəlir də. O evdə hərdən pəncərəni açarsan hava. Havası dəyən kimi o insanlarda bir şövq yaranmağa Nəsimü başlayır. rəhmət. Nəsimur rəhmət, bəli. Bu bir faydasıdır ki, bizdə də həm də bir növ necə ibadət etmək lazımdır, həm də məşqdir də. Yəni necə yaşamalısınız. Bu Həm də höccət tamamlamaqdır ya hacı. Hə. Allah Teala bu bir ayda bizi utandırır ki, bəs deyirdim bacarmıram. İndi o Hə, onu yazmışdı. Yazmışdı. Yox, yox, əla da elə yaxşı oldu. Birbirimizi tutmuşuq. İnsan bir də bu ayda özünə yox deməyi bacarır. Yaxud belə deyək, yox deyə bilərmiş. Bunun fərqində olur. Hətta halallara da. Bəli, hətta halallara da mən sən demə deyə bilərəm ki, etmirəm. Belə bir potensiala malik insan imiş də, Bəli. yəni özünü tanıyır. Hacı o potensial dedi, bir dənə söz Hə, deyim, deyin, əsl. biraz qeyri-ənənəvi söz deyəcəm mən. Bir bu yaxınlarda bir filmin bir hissəsini, epizodundan bu sözü eşitdim. Çox xoşum gəldi bu sözdən. Elə bil ki, bir nəfər bir nəfərə təskinlik verir. Deyir ki, çox acı çəkir də. O biri də qayıdır deyir ki, sən bilsən insanın nə qədər acı çəkməyə potensialı var, şoka düşərsən. Qəşəng. Çox Hədisdə böyük də, sözdür. hədisdə var ki, bəla gəldiyi qədər ən azından səbrin var. Hətta bir ayədən bir müfəssir çıxarış eləyirdi. Deyirdi, sənə gələn bəla sənin tutumun qədəri yox, tutumundan azdır. Tutumun ondan da çoxdur. Sadəcə Hacı biz burada üzr istəmə yenə söz kəsmə Hə, olacaq. Bəla buyurun. dediniz, Əli əleyhissalamın o günlərin bir günü minbərdən düşdü yerə, Aha. səhabələrdən Hə. Ağlaya-ağlaya dedi ki, bu çölün qumlarını görürsüz. Bu qum dənələrinin sayı qədər mənə zülm olundu. Allah. Bu qum dənələrinin sayı qədər mənim haqqıma girdilər. Allah bizi Əmirül bu ailə Əmirül Mömininlə də Bəli, bağlayır bəli. da. Allah o şəxsiyyətdən də bizi ayrı salmasın da. Yəni Amin. maraqlıdır, zaman Qədr gecəsində zərbətlənir. Məkan Kəbə evində dünyaya gəlir. Məsciddən məscidə qədər Məsciddə bir də, ömür sürür. hə, məsciddə də zərbətlənir. Kəbədən Kufəyə. Hə. Bu, yəni bu şəxsiyyət nə qədər əzəmətli insandır da. Yəni hər cəhətdən adam baxır, düşünür ki, qurban olum özü də Allaha mövzumuz o deyil. Gəlirik, çıxırıq oralara. Hə, rükusunu Allah mədh eləyir, tərif eləyir. Bəh, bəh, qəşəng söz. Gecəsin yuxusunu deyir minən nasi mən yaşir nəfsə ibtiğa mərda. Yuxu orada uzanmağı da uzanıb da onu da təqdir eləyir. Bəli. Döyüşünü, Döyüşünü bir cür deyir. Nə bilim. sədəqəsini. Hərdən bizə hər deyir, siz şeyini. niyə danışırsınız? Biz danışmışıq, biz danışıblar, biz də danışırıq da. Yəni bu biz hardan deyirik bunlar ümumiyyətlə? Yəni biz Qurana baxırıq, hədislərə baxırıq. Allah Uşaq- dedi Mövladı Əli. Mən Bəli, demədim ki. bəli. hə? Allah deyən oldu deməli, mən Mən demədim. demədim. Belə Allah oldu. Xalidi salamat eləsin. Amin. Maniyə, aha, bu insan da özünə əgər yox dedi, bax yox demək ki var ha. Bu çox mühüm məsələdir. Hər şey o yoxdan başlayar. Mən özümə yox deyirəmsə, get-gedə o biri qapılar da açılmağa Üzr başlayır. istəyirəm, bu çox maraqlı psixologiyada Bəli. uşaqların terapiyasında belə bir şey var. Terapist uşağı yoxlayanda, Bəli. məsələn deyir ki, bu nədir əlində? Deyir qələm. Deyir, xeyr o qələm deyil. Hansı uşaq desə ki, hə qələm deyil, psixoloq deyir ki, bu uşaq anormaldır, bunu həll eləmək lazımdır. Bu niyə inkar eləyə bilmir? Aha. Bu niyə həqiqətin müdafiəsinə qalxa bilmir? Oradan uşaq tərbiyəsində dünyəvi psixologiyada da var bu. Amma biz belə şeyləri gözdən qaçırırıq, sonra həyatımızda böyük qlobal hadisələrdə özünü göstərir. Sən niyə yox deyə bilmirsən nəfsivə? Sən niyə Bəli. sənə hökm bu qarşı tərəf ona hökm eləyir axı, deyir, yox qələm deyil. Hə. Deyir, hə yaxşı qələm deyil. Hansı uşaq ki, deyir, yox axı qələmdir. Deyir, bu uşağın məntiqi normal işləyir. O Əsən. sinifdə baxmısınız bəlkə o video, sinifdə müəllim uşaqlara 2 deyir vur 2 4. 2 2 4 5 eləyir. Uşaqlar hamı deyir, amma bir nəfər axıra qədər, sona qədər gedir də deyir axı 5 eləmir, 4 eləyir. Bu onu göstərir ki, həmişə haqq, həqiqət yaşayacaq. Hı. Yəni düzdür o Bir biri- nəfər də olsa çıxıb deyəcək. Yəni düzdür. O şəhidin qanı da hədər olmadı. Bəli. Var. O adam da yaşayır. Haqq, həqiqət silinməyəcək. Orucluğun Əhl-i Beyti- sirlərindən biri də. Buyurun. Buyur, buyur. Yox, əla sən. Siz buyurun. Orucluğun sirlərindən biri də hələ Nəsə yox deməkdir. yox, o bu haqda dedik. Bir də ən əsası o adama şirin gələn birisi nədir? Necə ki Allah Teala orucluqda əta eləyir, cənnətin qapısını açıb, cəhənnəmin qapısını bağlayıb, şeytanı zəncirləyib. Yəni ancaq əta eləyir də. Hə? Bizə də onun o şirin gələn bizə insanlar da bir-birlərinə əta Hı. eləyirlər. Fikir verirsən. Yardımlaşma. Demir ey get iftarda otur yemək yedir, sən ver. İftar ver. Əta etməkdə bir gözəllik var. İnsanlar bir-birlərinə xidmət eləyirlər. Görür biri orucdur, o oruca xidmət eləyir. Əhli kəramət olur da. Bəli. Həmin o Zaman. kəramət insana da keçir. Elə ki, o fitrəni də vacib edib ha. Mən bir Ay, dəfə sağ ol. özümə fikirləşirdim ki, mənə bu günəcə deməyiblər ki, niyə fitrə verməliyik, vacibdir. Özü tutub orucu başa düşüb ki, verməlidir də. Yəni o vacibliyi də siz Bəli, demişkən bəli. anlayır ki, Bəli. əta eləməliyəm. Biraz bunu genişləndirək bəlkə o Əlbəttə, onun üçün fitrəni dedim ki, genişləndir. oruc tutmayan da verməlidir. Yəni Allahın bu Söz- kəraməti bəli. sirayət eləyir Bəli. hamıya. Hə, yəni ki gücün çatmır. Bəli, ola bilər gücün çatmasın. Amma gücün çatmadı, onu o günə o fidyə məsələsi də var da. Hı. Bir acı doydurasan. Hı. O kəramətdən əl çəkmir ha. Ola bilər fiziki olaraq sən indi ac qala bilmirsən, xəstəsən, günah nə eləyir, ac bilim qalmır. nədir, hər Günah, nə. amma yenə Bəli. fitrəni verməlidir. Amma yenə də nə olursa olsun o əta eləmək var. O çox gözəl bir şeydir ki, Allahın istədiyi bu deyə elə. Ki insanlar bir-birinə əta eləsinlər. Niyə görə Ərbəyin yürüşü gözəldir? İnsanlar hamısı bir-birinə xidmət eləyir. Yəni Allahın əslində istədiyi o ab-hava budur. Allah bizdən bunu istəyir. Hı. Ki bir-birinizə xidmət eləyin də. Hələ gözləyirsiniz ki, ya filan kəs ölsün, sonra başlayırsınız ağlamağa. Ya da kimsə məni dəvət etsin iftara. Bir də bilirsiniz, insani ali ilahi dəyərlər Ramazan ayında elə bir ki, daha çox çıxır ortaya, aktuallaşır bu mövzular. Kəramət. Kəramət mövzusu da əslində. Bilirsiniz, bir də bu ayda bu nöqtəni istəyərdim deyim ki, bu ay minimum fayda var. Adətən hamı qazanır. Deyir, yuxusu ibadətdir, var da orada. Hə? Bəli. Nəfəsləri təsbih. Nəfəsləri təsbih. Məsələn, adam var yatır deyir ki, məsələn, yatıram o da ibadətdir. İbadətdir də məsələn adama deyərlər. Amma minimum, hə, minimumla kifayətlənmək bir şey deyil. Bir dənə söz deyəcəm sizə. Bu ay insanı zirvəyə qaldırmaq üçün çatdı. Bir də axundun bir çıxışlarının birində idi. Oruc, uruc eyni köklüdür də, meyrac. Bəli. Gəlib səni aparsın zirvələrə. Biz Ramazan ayının Fitr bayramının namazının qunutunda bir dua oxuyuruq. Orada bir söz var. Səndən nə istəyirəm mən? Deyir, müxləslər nə istəyirsə onu istəyirəm. Demir ha, muxlislər, deyir, muxləslərin istədiyini istəyirəm. Bizə nə deməkdir bu? Yəni şuuraltı məni ötürür ki, şuuraltı məni ən maksimumda. Sən bura çatmalıydın. O muxləs də kimə deyir? Allah Quranda buyurur: "La uğviyannahum ecmaîn illa ibadeke minhumul muxləsun." Sonra deyir Allahı vəsf edə bilər muxləslər. Şeytan onlarla bacarmır. Bacarmır da, yəni oxu ora çatmır. Misal aləmini keçiblər, əql aləmində yaşayırlar o biraz fəlsəfi deyil. O da hələ əta eləməklədir. Bir dənə o hələ dualarda o əxlaqa bax, bir dənə məsəl üçün dua eləyir orucluğun hər günün duası ki yoxdur. Yox, eyni duadan gedir ha, hər namazdan. Allahumma adxil ala əhlil qubur surur. Sən də təsəvvür elə ilə ki, birinci nə ilə başlayır? O adamlarla başlayır ki, onların əli heç yerə çatmır. Müdafiəsizlik. Qəşəng. Özü üçün heç nə eləyə bilmir. Onları qubur surur. Hə, yəni ki, qəbristanlıq əhlini, yəni o maraqlıdır, müsəlman qəbristanlığı demir ha. Ümumiyyətlə. Bütün qəbir. Təsəvvür elə, hətta o açılıb bu cürünə. Genişlənir. Sonra başlayır nə qədər ki dualar eləmir. Demir məni. Kullə cae, kullə oryan. Bəli, hamısını. Bütpərəst. Böyüyüb də. Bir dənə oradan mən yoxdur. Mənim bu işimi düzəl. Yox. Bütün fəqirləri, bütün qəribləri. Bir dəfə ateistlər fikirləşsinlər ki, müsəlmanlar onlara da dua eləyirlər. Yəni burada fikirləşsinlər. Hə də çox qəribə bir şey. O həmən o ətanın o kulminasiyası deyə. Həmən o əta etmək bizim dildə desək biraz dobra ol da. Vermək. Ürəyin geniş olsun da. Əta eləmək səni gətirir, həmən o müxləs dərəcəsinə çıxartır. Yolu budur bunun. Bu sözü istədim deyim ki, elə bu sözlərin, çıxış sözlərin fonunda ki, minimumdan kifayətlənməyəm. Təəssüf ki, bəzən, qoy biraz da giley də olsun, eyb yoxdur. Bəzən məsələn Ramazan günortacan yatır, günorta durur, ondan bundan danışır. Axşam da 2 saat qalmış marketdə. Onu alır, bunu alır, vaxtı getsin. Ələl xüsusilə Ramazanda iftara qalmış 10 dəqiqə, 15 dəqiqə biraz gec gedir. Bu elə marketdə saatlarla onu hamısı da yeməyəcək onsuz da. Yaxşıdır. Yeni oruç tutanlar üçün olsun. Bəli. İstəyirəm deyim o deyil də. Yəni o elə bir əvvəli deyə yolun. Bizim dini mətnlərimizdə yolun əvvəlindən də söhbət açılıb. Amma deyib də orada ilişib qalmayın da, çıxın oradan. Mən bir dənə əlavə eləyim bu sözə. Peyğəmbər sallallahu bir dənə hədisi var, buyurur ki, kim bu ayda iştahı çəkənlərdən imtina eləsə, Allah Teala özünə vacib bilir ki, ona cənnətin yeməklərindən və cənnətin içkilərindən versin. Nədən imtina eləsə? İştahı çəkənlərdən. Adamın iştahı nə vaxt çəkər, ac olsa da. Bir də marketə girəndə. Yəni, yox, biz Ramazan ayında ac olmuruq ki. Burada əta eləyir cənnətin nemətlərindən. Mümkündür elə, burada da insan səqahum rabbuhum şərabən təhura. Bəlkə ba intizar. Nə demək istəyirəm? Yəni, bəzən bizim Ramazan ayımız, o alimlərdən biri buyururdu ki, onsuz da Ramazan ayından sonra başlayacaqsınız da. Bu ayı aclığı duyun, aclığı duyun. O başdanla iftara və onun arasına o qədər porsiyon salırıq ki, özdə görsən bir-birimiz üçün danışırıq. 15 gün demək heç acmamışam. 15 gün oruc deyirsən ki, necə acacaqsan? Allah evi diksin. Biraz ac da. Təbliğatdan da çox şey asılıdır da. Görürsün Ramazan ərəfəsində başlayırlar filan şeyləri yesən gecə acacaqsan, nə bilim filan balı yesən. Lifli qidalar ye, gec acacaqsan filan. Eybi yoxdur, bəzi adamlar üçün olar. Amma bəzi adamlar o Hacı deyən kimi da bu 100 ilin qələndərisən, da indi başqa oruc tut da sən. Da sən sənin orucun tutsun? Keçsin xəvassın Biz orucun. məsəl üçün indi gileylənirik ya. Qoy deyə necə tutaq da, hə? Bax, məsələ odur ki, Qaydasını. danlayaq, yaxşı, indi danladıq. Hə indi yolun Amma deyir. yolun Hə, deyir buyur, ki, buyur. yox belə etmə, necə edim? Belə Yol et daha xəritəsini yaxşı indi olur. Hacı. Hə, birini mən deyim, davam eləyin də, yəni. Hə da yəni onu deyirəm. Beş deyir. dəqiqə. Gəlin yığışaq, gedin vuruşun. Ay sağ ol. Birini mən deyim. İnşallah 5-6 dəqiqəyə sığdıra bilərsiniz də. Bir dənəsini inşallah. qardaşlar sığdırar inşallah. Biri budur Quranla ünsiyyət. Bu ay Quran ayıdır. Quranla rabitə, Quranla ünsiyyət. Hətta bir ayə, indi hamımız məşhurdur bu hədis. Tam Quranı oxumaq kimidir. Məsələn, o evimizdə Quran kəlmələrinin eşidilməsi, o ev ki orada Quranın baharıdır da. Hə, Quranın baharıdır. Elə bir təbii Qəlbin də baharıdır. Olsun, mənə etirazım yox. Hə, belə deyək də, bu ay o insanın mənəvi kamalı üçün çox böyük fürsətdir. Onu da yararlanmaq üçün biri Qurani-Kərimlə ünsiyyət soruşdunuz. Yəni necədir, daha doğrusu axund buyurdu. Quranla ünsiyyət, rabitə qurmağımız. Bu bir ilk məsələlərdən biri. Ki onu Çox da üzr istəyirəm Hacı. Hacı. Onu hələ burada, hələ Quranda saxlayaq, hələ bu Hə, haqda danışaq. Yox, nə var da, bu haqda danışaq. Bax bir nəfər deyir ki, oruç tuturam, kitab oxuya bilmirəm, Quran oxuya bilmirəm, gözüm qaralır, yuxu tutur məni. Var da belə adam. O cür özün oxuya bilmirsən, həm də bu tərcümə oxusa gör nə olacaq. Çatır fikrim mənim nə demək istəyirəm. Tərcümə oxuyur, sonra başlayır özü əllaməlik eləməyə. Lazım deyil. Nə etmək lazımdır? Quranla ünsiyyət, Kökündən yəni biraz lazımdır, amma çox lazım deyil. Yox, Quranla ünsiyyət nədir? Quran oxu ginən, bildik, başa düşdük, amma əllamə olmadı. Özü əllamə eləmə. Mən tövsiyəm olur ki, təfsirinə də bir baxın da. İstəyirəm ki, həmin onu biraz genişləndirək. Sən deyəni genişləndirək ki, necə mütəxəssislərə müraciət et. Kimə inanırsan, kimi düz bilirsən. Quranla ünsiyyət o demək deyil, hərfləri hüccəliyə oxuyasan. Tək o deyil, yəni o da var, amma tək o deyil. Ki bir bax gör günən ki, Quranın haqqında Mirzəfər ağa nə deyib, necə təqdim eləyir, Hacı Ramil necə deyir bunu? Ya bu cürlə maraqlanmaq, Quranla ünsiyyət ancaq oxumaq barədə barışmaq da, Quranla barışmaq. Ümumiyyətlə geniş anlamda da hansı vasitə ilə olursa olsun, hə, yoxsa gözün qaralır, orucsan, oxuya bilmirsən, qoy günən zat da qulaq as günən. Gecə oxu. Axı problem budur ki, bəzilərinin canı ağrıyır, gedir felçerə, yəni baytar həkimə yaxınlaşır. Yəni mütəxəssis həkimlərə yaxınlaşmalıdır da. Bəziləri gedir, bir nəfər həccə gedir, gəlir. Gedir onunla dini məsələlərini öyrənir. Deyir, o bu həcdə olub, o. Bəli, bəli. Ümrədə olub, heç həcdə də olmayıb. Ha bu bilirsən, bu qeyri-mütəxəssis rəyi, bu bizim bəlamızdır onsuz da. Hə bunu biz da axund elə xatırlama. Belə bir zehniyyət də var ki, ərəbcə oxuyursan, başa düşmürsənsə oxuma. Mən istəyirəm deyim ki, Quran-ı Kərimin hələ ərəbcə oxuyanda da təsiri var. Deyirək, Quranı başına qoyma günah, otur düşün günən. Məgər sən bütün günü Quran düşünürdün ki, ya indi yadıma düşdü Quranı başımıza. İldə bir dəfə qoyulur da. Bəli, Qədir gecəsi. Bir, ikincisi də ki, məsələn, mən də Quranı başıma qoyanda düşünə bilmirəm ki. Yəni nə olur ki, ziddiyyəti var. Qurandan məqsəd var ki, onun o rəhmət kölgəsinə sığınıb gəlirəm, o nöqteyi nəzərdən. Mənim üçün başımdan üstündür. Mövzu da olsaydı oradan geniş danışmaq olardı. Çox qəşəngdir. Yəni, az qalıb da. Ramazan ayında inşallah o söhbəti qaldıracaqlar. Yəni Quranı başa qoymaq, Quranı ehtiramı saxlamaq, hörmətini saxlamaq. Yəni görürsən adam misal da, adam sevdiyi bir adamdan, indi anandan bir məktub gələndə öpürsən misal üçün, sonra da açıb oxuyursan da, indi bu o deməkdir ki, öpdün, açıb oxumursan. Yəni bunlar ziddiyyət deyil də. Bunlar yəni bir digərini tamamlayır. Mən razıyam Quran-ı Kərimlə mövzuları ilə də, moizələrə də qulaq asılsın. Siz demişkən ruhanilərə də qulaq asılsın. Oxuya bilmir, heç olmasa oxuyan olsa onu da dinləsin. Yəni ən azından bizim axı Qurandan ünsiyyətlərimiz azalmasın. Yəni bir formada Qurandan ünsiyyət olsun. Ona görə deyirəm çeşidlərini deyək ki, çeşidlərini deyək. Birini deyəndə bəhanə elə ki, oxudum da, onu da oxudum, yuxu bastı məni. Məsəl üçün. O başqa variantlar. Oxudum, ateist oldum. Hə, o cür o tərcümələri oxusa olacaqdı. Yekunlaşırıq, hə? Bəli, o qədər maşallah. Bir dənə kiçik hədis deyim, biraz səlbi hədisdir bu. Bu da olsun. Yəni adətən biz Ramazan ayında orucun fəzilətindən danışırıq. Amma elə bilirik ki, elə fəziləti var, dahi tutmamağın rəziləti yoxdur. Hədis var İmam Sadiq əleyhissalamdan buyurur, kim bircə gün Ramazan ayında bircə gün üzürsüz oruc tutmasa, üzür zadı yoxdur, tutmur. İmanın ruhu vücudundan çıxar. Bəli, bəli, bəli. Çox təhlükəli. Ruhul iman. Bir var mömindir amma günah eləyir. Bir də var ki, elə bir günah eləyir ki, Qəşəng. iman ruhu onu tərk eləyir. Allah uzaq Qəşəng. eləsin. Gözəl. Təşəkkürlər. Maşallah orucdan danışdınız, Ramazan ayından danışdınız. Aclıq gəldi mənə. İnşallah O lap ki axırda qorxutdu ya. Hə, iftar vaxtı Qorxulu deyil. Qorxulu hədislər notlarla danışır, yəni. hə. İftar Bir dənə də vaxtı bu, mən də bir deyil. dənə qısa Deyin, bir dənə deyin, hədis deyim. Buyurun. Geç bunu. İnşaat biraz. Biraz da çətinləşdirirəm. Yaxşı yəni mənada. İza sumta felyasum sam'uk və bəsaruk və şər'uke Hə. və cilduke. Deyir ki, O gözün qalsın mən doğrusu, nigaran, tərcümə eləməyin. Mən paraşüt qulağın doğrusun, canın doğru. Yəni bir canınla gir bu səhnəyə. Allah qəbul eləsin inşallah. Amin. Allah salamat eləsin. Bəli, artıq fasiləyə ayrılmalıyıq. Mübarək Ramazan ayından sonra bir də İnşallah. bu ustadları görə biləcəksiniz. Amma hacı siz istisna da inşallah Ramazan ayında görəcəklər sizi. Təbii ki, əzizlərimizi də görə biləcəklər təbii ki. Söz, Müxtəlif maşallah, layihələrdə görə biləcəklər. Ömürlərini. Amma Ramazan ayından sonra Allah ömür versin, yenə də bu proqramı davam edərik. İnşallah yenə də unutmayın, hər səhər namazdan, sübh azanından bir saat əvvəl inşallah əziz ruhanimiz Hacı Ramil Bədəlovun layihəsi olacaq. Canlı yayımımız olacaq inşallah. Allah ömür versin hər birinizə. Mübarək Ramazan ayı gəlir. Allah inşallah bizə nəsib eləsin. Bu ayda oruç tutanlardan olaq, həqiqi oruç tutanlardan Allah bizi qərar versin. Sağ olun.